Bugünkü dərsimiz olacaq informasiyanın ölçü vahidləri. İnformasiyanın ölçü vahidləri minimumdan tutmuş maksimumuna qədər öyrənəcəyik. Bit nədir, kilobayt nədir, ən əsas, ən elementar, bir ölçü vahidindən digər ölçü vahidinə necə keçirilir. Bunların hamısını bir-bir izah eləyəcəyik. İnşallah ki, heç bir problemimiz olmayacaq. İndi isə gələk Sreyna. Bu ekrandan geçsin. Bu bizə lazım deyil. Tamam. Aferin, mikrofonlarınızı bağlayın. Bu arada kimin nə sualı olsa əvvəlcədən sözümü kəsər, yəni qoymasın ki, davam edəyəm. Ondan sonra, çünki üzərinə dərs mövzu yükləndikcə əvvəli unudacağıq. Oldu mövzumuzun adı informasiyanın ölçü vahidləri. Ölçü vahidləri. Siz də mənim kimi yazacaqsınız. Məmmə, bir dənə söz soruşum. Bu bizim ikinci mövzumuzdur da. Bəli, bəli, ikinci mövzumuzdur. Bəs məmmə, birincidən test işləmişdi. Onda qalanlar vardı, başa düşmədiklərimiz. Onlar nə eləyək? İncidən mən test verməmişəm axı bəy. Hələ qutarmayı baxın özü. Vermişdiniz məmmə, test atmışdınız. Test atmışdım, amma mövzu bitməyib deyə verməmişəm. Aydındır. Sadəcə testi elə belə atmışdım ki, yəni yadımdan çıxmasın deyə. İnformasiyanın ölçü vahidləri. İnformasiyanın ölçü vahidlərinin ən minimal ölçü vahidi bitdi. Buna ikilik kod da deyirlər. Binari digit sözündən götürülüb. Binaridən bi olan hissəni götürüb. Digitdən də t olan hissəni. İkisi bir yerdə olub bit. Ən elementar. Bax, yazıram elementar, minimal ölçü vahididir. Ən elementar, ən minimal ölçü vahididir. Bir bit deyəndə ya sıfır, ya da bir başa düşəcəyik. Ya sıfır, ya da bir başa düşəcəyik. Ən əsas ölçü vahidimiz isə, ən əsas ölçü vahidi isə baytdır. Mikrofon. Ən əsas ölçü vahidi isə baytdır. İndi isə başlayırıq kiçikdən böyüyə doğru saymağa. Dedik, minimalımız nədir? Bit. Bitdən sonra gələcək bayt. Baytdan sonra gələcək kilobayt. Megabayt. Gigabayt. Terabayt. Petabayt. Etabayt. Digərləri də var. Sizə terabayta qədər oldu bəs eləyir. Terabayta qədər oldu bəs eləyir. Dedik, minimalımız bitdi. Əsas ölçü vahidimiz isə nədir? Baytdır. Bir baytımız 8 bitə bərabərdir. Bir baytımız 8 bitə bərabərdir. Bir simvolumuz da bir bayta bərabərdir. Demək ki, elə bir baytımız da bir simvoldur mu? Elvina, nəsə deyirdin deyəsən, eşidə bilmədim. Deyirəm. Xeyr, qulaq asıram, xeyr. Bir baytımız 8 bitdi, bir simvolumuz bir baytdır. Demək ki, bir baytımız da bir simvoldur. Və bununla bərabər bir simvolumuz həm də 8 bitdi. Bu demək deyil ki, hər zaman bir simvolumuz 8 bit olacaq. Yox, sadəcə hələ ki budur. İndi birazdan qeyri standartları keçəndə o dəyişəcək. Bitdən bayta, 2 üstü 3-ə, kiçikdən bu arada yazırsınız. Kiçikdən böyüyə doğru keçdikcə böləcəyik. Kiçikdən böyüyə, bitdən bayta keçəndə 2 üstü 3-dür. Digərlərinin hamısında 2 üstü 10-dur. Digər hamısında 2 üstü 10-dur. Böləcəm 2 üstü 10-a. Deməli, baytdan kilobayta keçəndə 2 üstü 10-a böləcəm. Kilobaytdan megabayta keçəndə 2 üstü 10-a böləcəm. Gigadan terəyə keçəndə 2 üstü 10-a böləcəm. Teradan petəyə keçəndə yenə də 2 üstü 10-a böləcəm.
Aydındır Burak'cığım, sual olan var. Burak'cığım, sual olan var uşaqlar. Yok demedim. Aha. Bitdən bayta dediğim kimi böyle böyle gedirəm. Məsələn deyilir 223 bit neçə baytdır? Neçə baytdır? Mən ən azından bildim ki bu 223'dür. Bitdən bayta olan məsafəm nə qədər idi? Baxın 203, yəni 8 qədər idi. Mən də elə 223 olduğu kimi yazıram. Bax 223 bu 223'dür. Böləcəm neçəyə? 203'ə. Əsaslar oldu, eyni olduğuna görə əsas olduğu kimi yazıram 2'ni. 23'dən böləndə çıxırıq, vuranda isə toplayacağıq. 23'dən 3 çıxacağım, qalacaq 220 bayt. Bu ölçü vahidləri hamısında olduğu kimidir. Məsələn, yenə də 223 bit neçə kilobaytdır? Kilobayt. 223 olduğu kimi yazıram. Bitdən kilobayta. Baxın, bitdən bayta bir dənə 203 gəlmişəm. Baytdan kiloya isə məsafə bir dənə də 210. Demək ki, bir dəfə 203-ə böləcəm. Bir dəfə də 210, 210-a böləcəm. Ümumiyyətlə, bir yerdə 213-ə bölə bilərəm. 210-u 23, 213 bu da eləyəcək. 210. Nə kilobayt? 210 kilobayt elədi. Yaxşı. Birdən ki olduğu belə bir ölçü vahidlərinə rast gəlirik. Deyir ki, bitdən kilo bitə. Kilo bayta demək olar ki, hər gün gündəlik həyatımızda rast gəlirik. Bəs kilo bitə necə keçirdəcəyik? Baxın, yazıram bura. Bitdən, məsələn, yenə də 223 yazıram özündən. Ürəyiniz istədiyi rəqəmi qoya bilərik. Buradan kilo bitə keçəcəm. Kilo bitə. Baxın, bitdən bitə keçməyə ihtiyacı yoxdur. Çünki sanki elə bir deyirəm ki, 5 manat ver, 5 manat qaytarın. Yəni ikisi də eyni ölçü vahididir də. Bitdən bitə keçməyə ehtiyacı yoxdur. Ancaq kilonun yerinə nə durur? Baxın burada. Bax, bura məsafəsi nədir? Kilodan bitə qədər olan məsafəsi bizim 210 qədərdir. Demək ki, yazacağım nə? 223 kiçikdən böyüyə keçirəm deyə. Böləcəm neçəyə? 210-a. Bitlə olan məsafəsi qaldı. Bərabər eləyəcəm neçəyə? 213 kilo bitə. Baxın yuxarıda kilobayta keçirtmişdim deyə 210 eləmişdi. Həm 203-ün özünə də bölmüşdüm. Baxın burada. Burada isə 203-ün özünə bölmürəm. Niyə? Bitdən kilo bitə keçdiyimə görə. Bura kimi sual olan var? Mənim Başa düşmədim. cavab niyə kilo bit olur? Sadəcə bit olmalı deyildi. Mən bitdən kilo bitə keçdim də gülə. Təzədən başa Bitdən sala bilərsiniz. sala Zəhmət bilərəm. olmasın. Ama bitdən kilo bitə keçəndə qaydası budur. Biz kilobayt ölçü vahidi megabayt görmüşük. Ancaq kilobit ölçü vahidini az hallarda görürük. Onun için de bunu izahın üzerinde daha çok duracağım. Bir de diyelim yaxşı. Başkasın diyeceğim. Gözlüğüm bir dana. Tamamıyla başka birim diyeceğim. Mesela yazıram 246 bit. Neçə kilo bitdir? Yine kilo bit yazıram. Neçə kilo bit? Normalde kilobayt yazırdım. Ama indi kilo bit yazdım. Bitdən bitə ihtiyac var. Bak en sonuncudan en sonuncuya koydum. Bitdən bitə keçməyə ihtiyac var? Yox. Hayır, özür dilerim. Ay sağ ol, özür dilerim. Ancaq kilodan gəlirəm bunun qarşı hissəsinə, baxıram heç nə yoxdur. Kilo özü bitlə kilo, biti heç hesablamasam, kilonun özü 210. Yazıram neçə bölünsün? 210. Estağfurullah. Yuxarıda da qeyd eləmişdim. İndi yazıram 246-nın olduğu kimi yazaram. Bölünsün 210. Niyə? Kiçikdən böyüyə keçdim diye. 210. Burada da cevap neçə eləyəcək? Yenə də əsaslar 36. olduğuna görə 236 kilo bit. Bura kim aydın oldu? Bəli. Aha. Yaxşı oldu ki birden yine de eyni misalın üzerinde diyeceğim. 246
Bir neçə megabayt dedi. Baxın, mega dedi. Mega dediyinə görə yenə də 246-nın olduğu kimi yazıram. Bitdən bayta. Baxın, Bir bitdən bayta. Bitdən bayta neçəyə keçirdin? Neçə vahidlə keçirdin? Bölürdüm neçəyə? 2 üstü 3-ə. 2 üstü 3-ə. Megadan isə heç bir ölçü vahidi yoxdur. Yerinə nə yaza bilərəm? Bir dənə 220 yaza bilərəm. Yazıram, bölünsün 2 üstü 20. Baxın, yuxarıda qeyd eləmişəm onu. Fərqli bir dənə rəng götürüm buradan. Baxın, diqqət eləsəniz, baxın. Baytdan megaya qədər. Bax, bir dənə 10 burada var, bir dənə də 10 burada var. İkisinin cəmi 220 eləyir. Burada da bir dənə 2 üstü 3 var. Onun üçün de 2 üstü 23. 2 üstü 3 bir dəfə, 2 üstü 20 de bir dəfə. Bölürəm. İstəyirsiniz tək-tək yazın, istəyirsiniz bir yerdə 2 üstü 23 yazın. Mən tək-tək yazıram. 2 üstü 3'ü bir dəfə yazacağım. Sonra aşağıdakı bax bu 2 üstü 20'ni de yazıram. 2 üstü 20'ni de yazıram. Cavab eləyəcək neçə? 2 üstü 23 nə? Kilo var. Baxın, eyni misalı megabitə keçirtsəm, yəni 2 üstü 46 biti keçirtsəm mən megabitə, baxın megabit dedim. Bitdən bitə keçməyə ehtiyac yoxdur. Heç nə yazmıram. Meganın yerinə nə yazmışdım burada? Baxın. 2 üstü 20. Düzdür. Elə indi de 2 üstü 20 yazdım. Nə yazacağım? Bölünsün 2 üstü 20'ye. İndi isə misalın özünde 2 üstü 46 bölünsün 2 üstü 20. O da beraberdir neçəyə? 2 üstü 26 megabit'e. Megabit. Aydındır. Bəli. Digər uşaqlar, sizə də aydındır. Başa Bəli. düşmədiyiniz hissəni vaxtında deyin, Bəli. 5 dəfə izah edeyim. Ama yeter ki vaxtında deyin. Əla, hamıya aydınsa keçək növbəsinə. Dedik ki, bitdən üzü yuxarı, yəni böyük ölçü vahidlərinə keçdikcə neyinir? Kiçilir. Yəni bölürük, kiçilir. İndi isə böyükdən kiçiyə keçəcəm. Böyükdən kiçiyə keçəndə baxın, bayaqları yazdıq bir, sonra byte, daha sonra kilobyte, megabyte, gigabyte. İndi baxın, böyükdən kiçiyə gələcəm deyə vuracağım. Bayaq 2 üstü 10'a bölə bölə gedirdim. İndi isə 2 üstü 10'a vura vura gedəcəm. Vurulsun 2 üstü 10. Bir dənə byte'dan bitə keçəndə neyini normalda da elə 8'e bölürdü. İndi de elə 2 üstü 3'e bölürəm. Elə 8 2 üstü 3 deməkdir de. Aha, böyle böyle gelirim. Mənə məsələn verilir. 2 üstü 8 gigabayt. Bak, 2 üstü 8 gigabayt neçə baytdır? Neçə baytdır? Sual işarəsi koyuram, neçə baytdır? Baxın, gigadan, bak, baytdan bayta keçməyə ehtiyac var? Yoxdur. Ancaq baytdan gigaya qədər görün, neçə dənə 2 üstü 10 var? 1, 2, 3. 3 tane 2 üstü 10 var. Demek ki, ben neyin emeliyim? 2 üstü 10'a vuracağım. Bak, bu giga 2 üstü 30'a 100 üstüne. Bu giganın yerine yazacağım benden 2 üstü 30. İndi olduğu kimi yazıram. 2 üstü 8 vurulsun. Normalde de bu riyaziyyatta da elə bunun bu hissesi vurmadı da. Vurulsun 2 üstü 30. O da beraberdi. 2 üstü 38 bayta. Daha sonra məsələn megadan kiloya keçməkdən ötürü. Yazıram 32 megabayt. Keçəcəm. Neçə kilo baytdır. Baytdan bayta. Heç bir şey dəyişmir. Megadan kiloya isə diqqət eləsək baxın. Megadan kiloya bir dənə 2 üstü 10 var. Vuracağım neçəyə? 2 üstü 10'a. Vurdum 2 üstü 10'a. 32 ile 2 üstü 5 kimi yazaram. Vurulsun 2 üstü 10. O deliyece 2 üstü 15 kilo var.
Daha sonra bir de görəcəyik ki, bayaqları kilobitə keçirdiyim kimi indi də kilobitə keçirdirəcəm. Baxın, yenə elə 32-nin üzərindən yazıram. 32 mega bayt neçə kilobitdir? Baxın, kilobit dedim. Baytdan bitə qədər olan məsafə. Baytdan bitə. Böyükdən kiçiyə keçirəm. Neyləyəcəm? Vuracağım. İki üstü üçə. Megadan kiloya bayaq neylədim? 200 tona vurmuşdum. İndi de elə 200 tona vurdum. Və həqiqətən də kilodan, megadan kiloya baxın. Ara məsafəm 200 ton qədər idi. İndi olduğu kimi yazacağım. 32-ni yazıram 2 üstü 5. Vurulsun. 2 üstü 10. Baxın, bu aşağıdakı 2 üstü 10'dur. Bir de yukarıdaki 2 üstü 3. Vurulsun 2 üstü 3. Bu deyiləcək 2 üstü 18 kilo bitti. 218 kilo. Daha sonra başka bir hansı bir nümunə çəkək, fərqli fərqli bir şeyler olsun. Yazıram yenə də 64 kilo bit olsun. Bu dəfə kilo bit olsun. Çevirək bunu 64 kilo bitdən necə? Eşidə bilmədim. Nəsə dediniz? Aha. 64 kilobitdən keçək neçəyə keçək? Məsələn, kilobayta keçək. Kilobayta keçək. Baxın, bitdən bayta keçəndə, kiçikdən böyüyə keçəndə neyini yirdik? Bölürdük. Bölürəm. 2 üstü 3'e. Kilodan kiloya keçəndə. Ehtiyac var kilodan kiloya keçməyə. Hiçbir şey yazmıyorum. 64'ü yazıram 2 üstü 6 kimi. Bölünsün 2 üstü 3. Bu deriyəcək 2 üstü 9 kilo bay. Aydın olur. Bəli, Aha. müəllim. Mırdıq burada 6'dan sü. Necə? Mənim burada 6'dan bölürdük. 6'dan sü çıxırdı. Aa, 6'dan 3. Bəli, tamam, əla. Diqqətli olmağınız gözəl. İki üstü üç, bəli, düz deyirsiniz. İki ben topladım, çıxılmalıyım. Tamamıyla doğru, əla. Yaxşı, başka bir nümunə misal baxaq. Başka nə, bir dərəsində siz deyin, ya mən deyim, siz hesablayın, mən deyim. Yazın, iki üstü 43 kilo biti çevirin megabayta. Mega bayt. Görüm neçəliyədir. 240 200'de 10 kilo oldu böyle. bitiyi çevirirsiniz megabayta. Tez vərəqinizdə eləyin. Bir-birinizə mani olmursunuz. Və mən cavabı 200'de burada 10 eləyir yazacağım. cevap. 200'de 10. Cevabı sonra deyək de olar. Hamı hesablasın. Vərəqinizdə eləyin. İndi mən hesablayanda baxarıq, görərik. Hamımız da eynidirsə, demək ki, doğru almışıq. Müəllimə, hamımız da fikrimizi, cavabımızı deyərik sonra. Baş üstə, aygilər, deyərsiz. Pəri hesabladı ki, üstü 10 yazıb, alır. 2-4. Yox, Pəri, səhv yanlış almışsan. Pəri, bir də hesabla. Müəllimə, cavabımı deyə bilərəm. Yox, Çınar, gözləyəcək. Bir düş Allah Tamam. beləsin. Əla, düz yazmışsan. Aferin. Çektim attım ben de. Çəkib atmayayım. Sadəcə mesaj yerinə yazdım. Çat bölməsində var. Burada çat bölməsi. Orada Bilmiyorum. yazdım. Sesini eşidə Nereye bilmirəm. Murad, niyə yazdım? səsimizi eşidə bilmirsən? Axı hər ses eşidə bilir Murad. Sen de yazar mısın? Çapımız. Tamam, yaxşı. Mən indi burada izah eləyəcəm. Cevabımı lazımsa değil. Güler bir. Müəllimə 230.
Bir tane üçüstü 30. Ben de Tutamsan dinledim. tutalı Ela. Vallahi mənə heç səs gəlmir necə edim. Ben de Ay iki Murat, dinledim. herkes, sən bəlkə çıxıb təkrar daxil olasan Murat. Əgər burada biz 15 nəfər 15 nəfərik. Herkese gəlib sənə gəlmirsə demək ki səndə problem var. Ola bilər mikrofonda problemin var, ola bilər kompüterin özünün səsini bağlamısan və yaxud da proqramın özünün səsini bağlamısan, indi ona bax. Misal həll edirəm. 2-0. Mənə indi səs gəldi, deməli. Salam aleyküm. Əla, İdman Akademiyasında oxuduğu hissəm. Necə etməli? Sağ ol, sən necəsin? Burada Sağ gəlib, ol. Əla, sən, aha, sən. Yaxşı uşaqlar, indi isə misalın həllinə. Gülər neçə aldın? 230. Əla. Baxın indi uşaqlar burada. Bitdən bayta keçirəm. Bitdən bayta kiçik ölçü vahidindən böyük ölçü vahidinə keçirəm. Neyini edəcəm? Böləcəm 2 üstü 3-ə. 8-ə bölərik. Ay sağ ol. 8-ə və ya 2 üstü 3-ə. Kilodan isə meqaya keçirəm. Yenə də kiçikdən böyüyə keçirəm. Böləcəm neçəyə? 2 üstü 10-a. İndi 2 üstü 4-ə. Mən bunu belirləmək olmaz. 2 üstü 8-ə bölürəm. Cavab alıram. Sonra aldığım cavabı yenidən o digər sənin əməliyyat xəyal dünyanın anasıdır məhluqa. Ürəyin istəyir helilə. Amma qaydası budur. O biraz, necə deyim, uzun vaxt aparacaq. Amma belə daha rahatdır. Mühəllimdən evi öyrəşmişəm deyincə buna baxıram ki, çaşıram bunda. Sənə ürəyin necə bu priyamoydu da yox. 2 üstü 43 olduğu üçün yazıram. Yenə də bax, böl 2 üstü 10. Bölünsün 2 üstü 3. İndi vaxt gələcək, biz birbaşa 2 üstü 13 yazacaq. Hələ bugün ilk gündür deyə, hələ yavaş yavaş belə deyək də pişiyim gedirik. İndi isə 43-dən də 10-u çıxanda qalacaq 2 üstü 30, nə? Megabayt. İndi baxın, 2 üstü 30 megabaytı bitə çevirək. Baxın, bitə çeviririk. Bitə çevirəndə baytdan bitə, böyükdən kiçiyə keçirəm. Vuraram neçəyə? 2 üstü 3-ə. Megadan, meqanın özü də bir 2 üstü 20-dir. Burada ne eləyəcəm? Bir dənə 220 yazacağım. Yazıram 230. Bunun arasında bir vurma var idi da. Vurulsun. 220. O da vurulsun. Neçə? 203. Cavab eləyəcək 253. 253. Bit. Aydın olur uşaqlar. Aydındırsa laf yaşmanı çoxsan tamam güzəldirsə laf yaxşı nə xoş bizə bu oldu ölçü vahidləri necə məktəbdəki onlayn dərs yadım deyirəm səsi qoyub gedirdilər məktəbdəki onlayn dərs onda tələbələr bizi qoyur çıxır gedir. İndi isə uşaqlar, gəldik simvolların kodlaşdırılmasına. Simvolların indi birinci dəftərinizə yazırsınız. N bitlə, baxın, qaydadır. N bitlə kodlaşdırılan N bitlə kodlaşdırılan maksimum natural ədəd və yaxud da ən böyük yaza bilərsiniz. Ən böyük. Ən böyük. Natural ədəd. Düsturu budur. 2 üstü N çıxılsın 1. Düsturu budur. N bit və kodlaşdırılan ən böyük natural ədəd. 2 üstü N çıxılsın 1. Daha sonra yazırsınız. N bitlə kodlaşdırılan ən kiçik natural ədəd. Natural ədəd. Bunun isə düsturu belədir. 2 üstü N çıx bir yuxarıda olur. Aydındır. Bax, bu qaydanı yazın, indi izah eləyəcəm. Sübut eləyəcəyi görəcəksiniz ki, həqiqətən də belədir. Və diqqət edin ki, bu iki düsturun ikisində də mən ədəddən söhbət açtım.
Hələ ki simvolsu ifadəsini işlətməmişəm. N bitlə kodlaşdırılan ən böyük natural ədəd, iki üstü N çıxılsın 1. N bitlə kodlaşdırılan ən kiçik natural ədəd isə iki üstü N yuxarıda çıxılsın 1. Yaxşı, N bitlə kodlaşdırılan maksimum simvolların sayı. Bax, simvolların sayı 2 üstü n'dir. Bax, bunun da düsturu bu. N bitlə kodlaşdırılan maksimum simvolların sayı 2 üstü n'dir. İndi bunları misal əsasında yazacağıq. Daha da aydın başa düşəcəksiniz. N bitin yerinə 5 bit qoyuram uşaqlar. Bax, N bit, N bit bərabərdir neçəyə? 5 bit. Özümdən qoyuram 5 bit. Nə bilim, sizin də ürəyiniz nə istəsə qoyarsınız. 5 bitlə kodlaşdırılan ən böyük natural ədəd. Düstur necə idi? 2 üstü N çıxılsın 1. N hər zaman bitdi. Baxın, yadınızda saxlayın. N hər zaman. Bu, biz bu informatikanı ən sonu, ən axırda imtihan verib qəbul olana qədər N hər zaman bitdi. Hətta ömrümüzün sonuna qədər. Hər zaman bitdir. Baxın, siz də qeyd edin bunu. N hər zaman bitdir. 2 üstü N çıxılsın 1. N-in yerinə nəyi qoyacağım? 5-i. Yazıram. 2 üstü 5 çıxılsın 1. 2 üstü 5 nədir? 32 çıxılsın 1. Elədir. 31. Demək ki, 5 bitlə kodlaşdırıla bilən ən böyük natural ədəd neçəymiş? 31 imiş. İndi deyəsiniz ki, ay müəllim, hardan bilər ki, o, odur. İndi say sistemlərinə keçəndə daha yaxşı aydın olacaq. Amma bir dənə nümunə yazıram sizə. 31-in özünü. Baxın, 31. 31-i ikili, yəni binari digitə keçirdirəm ki, bitlərə keçirdirəm görək. İkili kod, ikili kodun özü bit deməkdir o. Keçirdək görək ödüyür. Bölürəm 2-yə. 31-i 2-yə böləndə. 15 bu arada. Sağ tərəfə, sol tərəfə qismətləri yazacağım. İkinin altında. Sakin, mikrofonu bağla, zəhmət olmasa. Mənə niyə belə bölmə edirsiniz? Bitə, bit olduğunu sizə göstərməkdən ötürü. Bunu say sistemində keçəcəm, narahat olmayın, biləcəksiniz. İndi isə ən azından göstərməkdən ötürü, sübut eləməkdən ötürü ki, həqiqətən də budur. 31-i 2-yə böləndə 15 düşür, 1 qalır. 15-i 2-yə böləndə 7 düşür, 1 qalır. 7-ni 2-yə böləndə 3 düşəcək, 1 qalır. 3-ü də 2-yə böləndə neçə düşəcək? 1 düşüb 1 qalıq qalar, ən sonuncu qismətindən ən birinci qalıqma doğru. Sayaq görək neçin nə birimiz var? Daha doğrusu bitimiz var. 1, 1, 1, 5 dənədir də. 5 dənə bit elədi uşaqlar. 5 dənə bit, yəni ikili say sistemində verilmiş 5 dənə hər hansı bir ədəd. Vacib deyil ha bunun hamısı 1 olsun. Ola bilər ki, sıfır da onlardır içərisində. Narahat olmasın. Ha, ola bilərdi ki, sıfır da onlardır içərisində. Bu oldu 5 dənə bit. Həqiqətən də yazmışdıq mı? 5 bitlə kodlaşdırıla bilən ən böyük natural ədəd oldu nə? 31. İndi isə gəlirik. 5 bitlə kodlaşdırılan ən kiçik natural ədəd. Yenə də düsturum nə idi? 2 üstü N. Çıxılsın 1. N-in yerinə 5 qoyacağım özündən. 2 üstü 5 çıxılsın 1. Neçə eləyəcək? 2 üstü 4 eləyərmi? Bu da eləyəcək neçə? 16. Yaxşı, gələk 16-nı bölə-bölə gedək. İstəyirsiniz bu arada. Vacib deyil mənim yazdığım qayda ilə. Bir dənə də qayda yazım, onunla da bölə bilərsiniz. Baxın, indi bəlkə də bəziləriniz bu qayda ilə gedir. 16 bölünsün 2-yə. 16-nı 2-yə böləndə neçə düşür? 8. 8 dənə 2-ni 16. 0 yazıram.
Sonra 0, 1 bitti. Altından xətt çəkirəm ki, unutmayam. 8-i 2-yə bölürəm. 2-yə. 4 düşür, 4 dənə 2-nin 8. Burada da 1 0 alındı. 4-ü 2-yə bölürəm. Nə qədər ki, qismətim və qalığım böləndən kiçik olana qədər. 4-ü 2-yə bölürəm. 2 düşür, 4, 1 dənə 0 qalır. 2-ni 2-yə bölürəm. 1 düşər, 1 dənə 0 qalır. Ən sonuncu qismətindən ən birinci qalığıma doğru getdim mi? Cavabım neçə elədi? Baxın, ən sonuncu qisməti nə idi? 1, 4 dənə də 0 var yanında. Həqiqətən də uşaqlar, 5 dənə ikili kod verdi mənə. Eşidirsiniz mənə? Bəli. 5 dənə, baxın, ikili kod verdi. Bu deməkdir ki, 5 bitlə kodlaşdırılan ədədlər minimumu 16-dır, maksimumu isə uzun qutardı, yox. Aha. Minimumu 16-dır, maksimumu isə 31-dir. Baxın, 5 bitlə kodlaşdırıla bilən ən kiçik natural ədəd 16-dan başlayır, maksimumu isə 31 olacaq. 30, 31, 28, 29, hamısı 5 bitlə kodlaşdırılacaq. Onu bu cür də qeyd eləyə bilərsiniz. Baxın, yazıram bura məsələn 28. 28-i 2-nin qüvvətləri arasında yazıram. 28 2 üstü 4-ə sığmaz, amma 2 üstü 5-ə sığar. Yəni 32-yə sığar, amma 16-ya sığmaz. Aydındır? Demək ki, 28-də 5 dənə bit var. 28 ədədi kompüterin yaddaşında neçə bit yaddaşda yer tutacaq? 5 bit. Demək ki, n bitlə kodlaşdırıla bilən maksimum simvolların sayı nə imiş? 2 üstü 5 imiş, yəni 32 imiş. Aydındır. Daha sonra indi isə keçək səhifə məsələlərinə, simvolların kodlaşdırılmasına. Yeni səhifə açıq buradan. Simvolların kodlaşdırılması. Var ASCII kodlaşdırılması. Var ASCII kodlaşdırılması. Var Unicode kodlaşdırılması. Var ASCII, var Unicode kodlaşdırılması. ASCII kodlaşdırılmasında, bir simvolun bayaq qeyd eləmişdim, bir bayta bərabər və bir simvolun həm də 8 bitə bərabər. Demək ki, mənim bir baytım da 8 bitə bərabər. Unicode kodlaşdırılmasında isə bir simvolun 2 bayta bərabərdir. Bir simvolun 16 bitə bərabərdir. Demək ki, elə 2 baytın da neçəyə bərabər imiş? 16 bitə bərabər imiş. Məsələn, yazıram bura alma sözü. Alma. Alma sözü, Pəri mənə cavab verəcək. Alma sözü ASCII kodlaşdırılmasında neçə simvoldan ibarətdir? 4 simvol var. Ay, sağ ol. 4 simvol var. Yaxşı, Türkçə 4 bayt var. Unicode kodlaşdırılmasında neçə bitə bərabərdir? 4 var. 4 isə 4 dənə 64. 4 dənə 16-nın 64. Bəli, tamamilə 64 bit. Bu arada bu bitdi, baytdı, bu sözləri çox işlədəcəyik ki, belə deyək də, şuuraltı bizim beynimizə yerisin. Vüsalə cavab versin. ASCII kodlaşdırılması ilə Unicode kodlaşdırılmasının arasında neçə dəfə fərq oldu ölçüdə? Vüsalə. İki dəfə oldu da. Aha, vüsalə heç yoxdur. Aha, iki dəfə fərq oldu. Bizə universitetdə nə eləyiblər? Yalnız ASCII kodlaşdırılmasının
bir de Unicode kodlaşdırmasını keçirdilər. Və biz də nə simbol gördük elə bilirik ki, ya ASCII-dədir, ya Unicode-dadır. Biz bu şeyə müdaziyyə olduk. Baxın. Uşaqlar, səsi bağlayın, zəhmət olmasın. Mikrofonunuzu bağlayın. Aha, hamı da bağlı. Əla. Sualı olanda deyərsiniz. Deməli, bizə bir ASCII kodlaşdırılmasıdır, bir də Unicode kodlaşdırılması deyirdilər. İndi isə baxın, qeyri-standart kodlaşdırmamız var ki, baxın, qeyri-standart. Qeyri-standart kodlaşdırma. Bu nədir? Qeyri-standart kodlaşdırma adı məlum deyil, belə deyək də məşhur deyil. Nə deyəcəklər? Onun adına simvollu, bax, lu, sonra simvolluq, daha sonra əlifbanın gücü, əlifbanın gücü. Bax, bu üç dənə ifadəni harda görsəniz, bilin ki, qeyri-standart. Aydındır. Məsələlərdə necə olur? İndi məsələlər üzərində işləyəndə biləcəksiniz. Və bu arada qeyri-standart əlifbanı iki üstü endüstri ilə götürürük. En bitdi hər zaman dediyim kimi. Və məsələnin içərisində eni qeyd edəcəyik. Məsələn, belə bir sual verilir bizə. Deyir ki, 16 səhifəli, bax yazıram bura, 16 səhifəli bir kitabım var. Hər səhifəsində 32 sətir var. Hər sətrində, nə bilim, 64 simvol var. 64 simvol var. Deyir ki, mənə informasiyanın həcmini tap. Həcmini tap. Bu tipli misallarda düsturumuz var konkret. Yazırsınız. Səhifə vurulsun sətir, o da vurulsun simvol, o da vurulsun nə? Kod bərabərdir həcmə. Baxın, bu konkret düsturumdur. Səhifə vurulsun sətir, o da vurulsun simvol, o da vurulsun kod bərabərdir ümumi həcmə. 215. Bu da o, bərabər olsun həcmə. Səhifəmin sayı 16'dır. Yazıram 16. Vurulsun 32. O da vurulsun 64 simvolumun sayıdır. Və vurulsun, baxın, əgər məsələndə nə ASCII, nə Unicode, nə də heç bir şeyin adı çəkilməyibsə, demək ki, ASCII standartındadır. ASCII standartında istəyirsiniz, bura baxın, 8 bit yazın. ASCII standartında 2 üstü 8 daxil. 8 bit. 8 bitin 1 bayt'dır. İstəyirsiniz 8 bit yazın, cavabı bitlə alın. İstəyirsiniz 8 bit yazmayın, bir başa bura nə yazarsınız? 1-in özün. Yəni 1 baytın özün cavabı baytlə alarsınız. Yazıram, 1, 8 bitlə hesablayaq. 16, nədir? 2 üstü 4. 32, 2 üstü 5. 64, 2 üstü 6. 8 də 2 üstü 3-dür. 2 üstü 10, 15, 2 üstü 3, 2 üstü 18. 2 üstü 10, 8 nə? Bit aldım. Aydındır? Bəli. Aha, yenə də deyirəm, bu 8 bitin yerinə istəsəydiniz 1 bayt yazıb, cavabı birbaşa, nədir, 2 üstü 6, 2 üstü 10, 2 üstü 15 bayt alardınız. Gəlin, heç o tərəfə keçməyək. Mən bu 218 biti elə 8-ə, yəni 2 üstü 3-ə bölsəm, bayaq dediyik ki, bitdən baytə keçəndə neçəyə bölürdük? 2 üstü 3-ə. Elə 2 üstü 3-ə burada bölsəm, 2 üstü 15 bayt alaram mı? Baxın, eyni şey. Bəli, bəli. 2 üstü 15 bayt. İndi isə bu tipli misalda belə bir şey yazaq.
Səhifəmin sayı olsun 32. Bax, özünüz də hesablayın. Səhifənin sayı olsun 32. Simvolların sayı olsun, simvolun sayı neçə olsun? 16. Və Unicode kodlaşdırılmasında kodlaşdırılsın. Unicode kodlaşdırılmasında kodlaşdırılsın. Və həcmim də bərabər olsun 220 kilobayta. Və həcmim də bərabər olsun 220 kilobayta. Deyəcəm ki, mənə sətirin sayını tap. Sətirin sayını tap. Səhifəm məlum idi. Simvolum məlumdur. Hansı kodda yazıldığı məlumdur. Həcmim də məlumdur. Yazıram. 205 vurulsun. 204, yəni 32-ni 205 kimi yazdım. 16-nı aydın mənim, mən tapdım mənim. 312. Sonra nə? Sətrimin sayını vermədiyinə görə yazıram x sətir. O da vurulsun, kod kodlaşdırılır. Mən 204-dən əvvəl onu yaza bilərdik. Niyə yazmırsan ki? Əlbəttə yaza bilər. Fərqi yoxdur da, yer dəyişir. Xeyr, vuruqların yerini dəyişəndə hasil dəyişir ki, bəyəm. Təbii ki. Unicode kodlaşdırılmasına, uşaqlar istəyirsiniz 2 baytla yazın. Unicode-da dediyi bir simvol 2 bayt daxı. Və yaxud da 16 bit yazın yerinə. Heç bir fərqi yoxdur. Mən baytla yazıram bu dəfə. Bayt. O da bərabərdir 220 kilobayt. Baxın, bərabərliyin sağ tərəfi kilo ilədir. Sol tərəfi isə nə ilədir? Bayt ilədir. Bu tərəzinin hər iki gözünü də bərabərləşdirməliyəm. Kilodan da bayta keçməkdən ötürü nə edəcəm? 2 üstü 10-a vuraram. Bu deyilər 2 üstü 30 bayt. İndi isə nə yazıram? 2 səhifə bərabərdir. 2 sətirə üzr istəyirəm. 2 sətir bərabərdir. 2 üstü 30. Adi riyaziyyatdakı kimi. Bölünsün neçəyə? Bunun 2-ni də 2 üstü 1 kimi yazsam 2 üstü 10-a. İxtisar aparıram. Neçə qalacaq? 2 üstü 20 nə? Səhifə sayı, sətir sayı. Aydındır. Sətirimin sayı oldu 2 üstü 20. Mənim bu 32-16 Unicode bərabər 220 kilobayt eləmiş də. O kilobaytı mən bitə çevirəndə 2 üstü 20 bölünsün 2 üstü 3 olmur müəllim. Mən cavab 2 üstü 10 aldıq da. Yox, 2 üstü Murad. Biz yani birbaşa yazmayın da, adam onda sağlı qarışır belə. Birbaşa yazmadım ki, bölüb yazdım da. Hardan birbaşa yazdım ki? Mən bərabərliyi kimi 2 üstü 10 aldıq, düzdür? 2 üstü 10 almamışıq. Bura kim? Buranı deyirsən, 5, 4, 1. Bəli, bəli, bura deyirəm. Bəli, bu 2 üstü 10'dur. Sağ tərəfimdə 2 üstü 10, 2 üstü 20, 2 üstü 30 eləmir. Murad, biz bunu bayta keçirdik. Niyə bitə keçirdik ki? Bitə keçirtməkdən ötürü gərək mən bu 2-nin yerinə 16 bit yazsaydım, ikisini də bitə keçirdərdim. Bax, Murad. Mən bu Unicode-un yerinə. Bax, bu Unicode-un yerinə. Yaxşı, bitlə yazın. Əgər sizə bitlə rahatdırsa, hələ keyif yoxdur. Bitlə idarə edin, amma onu öyrənməlisiniz. Neçə yazdı? Unicode kodunun yerinə yaxşı yazıram. 16 bit. Axı, mən ora 2 bayt yazmışdım. Fərqi nə? 2 bit yazdım. Mənim problem orada deyil. 2 bit yazdım. Sadəcə olaraq çevrilmələri, kilobayta necə keçir? 2 üstü 20 kiloydu. Kilobayttan bitə keçirdən mən içəyə vuraram. 2 üstü 13-ə vurmaram. Kilobayttan. Baxın, kilobayttan bitə keçəndə. Bayttan bitə. Nə qədər məsafəm var? Vururam 2 üstü 3-ə. Kilonun da yerinə bir dənə də 2 üstü 20 yazıram. 2 üstü 23 eləmir. Hə, uşaqlar? Bəli, mənim, bəli. Bax, bu 2 üstü 20, bu 2 üstü 20-dir. Misalın özünün 2 üstü 20-sidir. Vurulsun neçəyə? Kilobaytdan bitə keçirəm. Yazıram 2 üstü 13. Bu da mənə neçə verdi? 2 üstü 33.
Mən bayaqları 230 almışdım, çünki baytla hesablamışdım. Yazdım bit. Yaxşı. Yazdım. İndi isə 5, 4, bu da 16-nı da yazıram 2 üstü 4 kimi. Neçə eləyəcək? 2 üstü 8, 2 üstü 8-in üstündən də 5, 2 üstü 13. 2 üstü 13, vurulsun. İlk kız səfir. O da bərabərdir. 2 üstü 33, bitər. İki sətrin bərabərdir. 2 üstü 33 bölünsün 2 üstü 13'ə. Bu da ilə 2 üstü 20 eləmir. 2 üstü 20 nə sətirlərin sayı. Aydın oldu. Məlimə, bir söz deyə bilərəm. De. Baytla versə daha asan da olmazdı. Valla, mən baytla yazmışdım. Uşaqlar belə dedi. İkisi də fərqi nədir? Bax, Gülər, sənə baytla asandı, baytla yaz. 16 bitin yerinə 2 bayt yaz. Sənin ürəyin necə istəyir? Mənim orada 2, mənim bilirsiniz problem nədə oldu? 2 baytı yazın. Sadəcə olaraq onu keçid elədiniz. 2 baytla olanda kilo bayta keçdiniz. Orada problem oldu. İndi başa düşdü. O çatmadı. Sonra mənim belə uzun gedir. Yəni, misalın qaydası budur. Bunun uzun da geçsə budur, qısa da geçsə budur. Məhbul qədər. Sual verə bilərəm mən. Bəli. Baytdan bitə keçəndə və yaxud da ki, bitdən bayta keçəndə həmişə 2 üstü 3-ə bölünür. Yəni, ancaq bu halda. Bəli, bəli. Bəli, bəli. Baytdan əgər bitə keçirəmsə, böyükdən kiçiyə keçirəmsə, vuracam 2 üstü 3-ə. Bitdən bayta keçirəmsə, böləcəm 2 üstü 3-ə. Hər iki halda da bölmək yoxdur da. Yox, hər iki halda yox. Kiçikdən böyüyə keçirəmsə bölürəm, böyükdən kiçiyə keçirəmsə vururam. Aha, başa düşdüm. Çox sağ olun. Aha, sizə sağ olun. Yaxşı, burada başqa. Ola bilərdi ki, ola bilərdi ki. Burada deyərdi ki, bir mətnin 64 səhifədən ibarətdir. Hər səhifəsində 16 sətir var. Hər sətrində hər sətrində də heç nə olmaz. 16 sətirdən ibarətdir. Və 64 simvollu, bax simvollu əlifbada kodlaşdırılıb. Kodlaşdırılıb. Deyəcəkdi ki, bərabərdir, həcmi tap. Həcmi tap. Baxın, səhifə sayın verilir, sətir sayın verilir, simvolluq əlifbanda sayın verir. Və mən də bir də nəyə verəcəkdi mənə? Simvolun özünü. Deyəcəkdi ki, 32 simvoldan ibarətdir. 32 simvoldan da ibarətdir. Bax, simvolla simvollu sözünü qarışdırmayın. 64 simvollu gördüksə, demək ki... Kod deməkdir. Kodun yerinə 6 yazacaq. 2-3-6. 2-3-6 yox, 6. Bildim, yəni onu... Yəni ancaq 6-nı götürəcək, onu demək istəyirəm. Bəli, bəli. 2 üstü N, N hissəsini götürəcəm. 64. 2 üstü N düsturuna görə 2 üstü 6-dır. Mənə də bunun bit olan hissəsi lazımdır, 6 biti götürürəm. Bu 64-ün deyə yazıram. 2 üstü 6 vurulsun. 16'nın yerinə 2 üstü 4 vurulsun. 32'nin yerinə 2 üstü 5. O da vurulsun. 6 bit, 64 simvollu dediyinə görə 6 bit. Bərabərdir, mən həcmimi tapıram. Həcmim indi, baxmış hala, mən bitlə tapacağım. Bu da neçə elədi həcmim? 10, 15. 6 vurulsun, 215, 6'nı da yazardım elə. 2 vurulsun, 3 kimi yazardım da. Düzdür. 3 vurulsun, 2 üstü 16, nə? Bit. Bax, məxluqa. 6'nı 2 üstü 3 kimi yazdım. 2 üstü 1 vurulsun, 3 kimi yazdım. Burada da heç bir dəyişiklik olmadı. 6, 6, 12... 14 də yəni 216. Aydındır, bura kimi başa düşdü. Səsim gəlmir. Bəli, mənə səsiniz gəlmir. Bəli, başa düşdü, başa düşdü müəllimə. Daha yaxşı başa düşərik.
Neyi başa düşersiz? Misallar üzerinde. Yani belə biraz indi başa düşürük olur ki Təbii ki, başa bir düşmürük. dəfədir deyə çətin olması normal haldır. Əlbəttə ki, çətin olması normal haldır. Birdən oldu ki, uşaqlar. Eyni misalda desə əlifbanın gücü 64'tür. Yenə də eyni şeydir. İki üstü eyni üstü ilə qüvvətin götürəcəksin. Aydındır. Daha sonra buradan mənim sizə deyəcəyim nə var? Sizə deyəcəyim hissələrdən informasiyanın kodlaşdırmasından başqa nəyi dedim burada? Əlifban kodlaşdırması. Hə. Sizə indi isə deyəcəm səs informasiyasının kodlaşdırılması. Bax, mən deyənləri mənim yazdığım kimi siz də yazın. Səs informasiyasını. Mənim, biz bunu elə bir yazmışıq. Bax, yaxşı. Səs informasiyasının kodlaşdırılması. Sən o bir qrupta yazmışsan, bu qrupta yazılmayıb. Onun üçün də təkrar et. Səs informasiyasının kodlaşdırılması. Ümumiyyətlə, audio informasiya iki yolla kodlaşdırılır. Biri yüksək səviyyəli və yaxud da yüksək keyfiyyətli. Biri də var aşağı keyfiyyətli. Yüksək keyfiyyətli də 44 kilo hertz 16 bit. Aşağı keyfiyyətli də isə 5,5 kilo hertz 8 bit. Audio informasiyanın kodlaşdırılması çox asandır. Həddindən çox asandır. Baxın burada. Oldu ki uşaqlar. Baxın bu kilonu görürsünüz. Bak kilo. Bu kilonun yerine her zaman min yazacağız. Min. 44'ü minə vursam 44 hertz eləyər mi? 44 mini üzr istəyir. Eləyəcək neçə? 44 min hertz. Yəni 44 kilo hertzin yerine 44 min hertz de yaza bilər. Sonra geldik. Bu kilonun da yerine min yazsam ne yaza bilərəm indi bura? 500. Hə, 5500. 5500. Bəli, sıfırın biri nədir? Tam qalıq hissəni götürdü. Oldu 5500 nə? Hertz. Sizə isə bu tipli misallarda nə düşür? Deyir, hər hansı audio informasiya yüksək keyfiyyətli səs informasiyası 32 saniyə davam eləmişdir. Bu arada bu dediklərim 1 saniyə üçün keçərlidir. Bax, 1 saniyə üçün keçərlidir. Mən də deyirəm, yüksək keyfiyyətli audio informasiyam 32 saniyə davam eləmişdir. Çox asandır. Yüksək keyfiyyətli dedi. Bax, bu düsturu birinci götürüb yazıram ora. Yazıram. 44 vurulsun 1000. O da vurulsun 16 bit. Bax, bit sözün her zaman yazın. Neçə saniye demiştim? 32 saniye. Vurulsun 32 saniye. İndi cevabı bitlə tapacağım. Eğer kilobayta veya da kilo, ne bileyim, megabayta, kilo bite geçirdəsinizsə, indi baxır da cevabı neyle? Tutaq ki, cevabı kilobayta geçirdim. Cevabı kilobayta geçirsəm, 2 üstü 13'e bölərəm də, bitdən kilobayta geçəndə 2 üstü 13'e bölürəm. 32'nin yerine yazıram 2 üstü 5. 16'nın yerine yazıram 2 üstü 4. 1000'in de yerine yazaram 8. Yani 2 üstü 3 vurulsun 125. Bu cür yaza bilərəm de uşaqlar. Hə? Xeyr müəllim, 2 üstü 3 vurulsun 125 yaza bilərsiniz, yaza bilərsiniz. Bağışlayın. Bəli. Allah bağışlasın. Aha, bunu da buradan yazdım. 2 üstü 5, 2 üstü 4. Elədi 2 üstü 9. Bu 2 üstü 3'ün de mənə nə verdi? Yaxşı, qoyun açıq yazın. Daha doğrusu birləşdirim yazın. 44 vurulsun 2 üstü 3. O da vurulsun 2 üstü 3 yox. 125. O da vurulsun 2 üstü 12'ye. 2 üstü 12. Bölünsün neçəyə? 2 üstü 13'ye.
212 ilə 213 ixtisar gedər. Burada qalar bir dənə 2. 2-nin özü də 44 dənə ixtisar gedər. Nə qalar burada? 22. 22-ni də 125-ə vursa 2750 eləyər də, hə? 2750 kilo var. Çətindir. Hey. Yox, mənim asan. Aha. Birdən oldu ki, eyni misalda, baxın, eyni misalda. Deyər ki, yüksək keyfiyyatlı audio informasiya 2 kanallıdır və 32 saniyə davam eləmişdir. Bax, 2 kanallıdır sözün gördünüz. Bir dənə də ikiyə əlavə vuracaqsınız. Bir dənə də əlavə ikiyə vuracaqsınız. Əlavə ikiyə də vursaydın, bu deyərdi nə? 5500. Hə də 5500 kilo var. Başa düşdü. Məmmə, 125-i necə topladınız? Mini yazdım, 2 üstü 3 vurulsun 125. Aydındır. Bax, mini yazdım, bax burada məhdudu. O aydındır mənim, aha. Aha. Toplayanda necə topladınız? 44 buraq nə? Burada, bu hissədə. Bəli, bəli. Burada 44 buraq 125 yazmışam da. 44 buraq 125. O da vurulsun 2 üstü 12. 2 üstü 12 bilirsən hansı 2 üstü 12-lərdir. Qoy fərqli rəy götürün. Bax. Bax bu 2 üstü 4, 2 üstü 5, bir de 2 üstü 3. 2 üstü 4. Bax bu. Daha sonra bu 2 üstü 5. Hamısı mənə nəyi verdi? 2 üstü 12-i verdi mi? Yazdım olduğu üçün. 2 üstü 12-ni də 2 üstü 13-ə böləndə aşağıda əsaslar yenə deyirəm eyni olduğuna görə qüvvətlər çıxılır. Aşağıda qalır nə? Bir dənə 2. 2 ilə də 44-ü ixtisar apardım. Yuxarıda qaldı 22. 22 ilə 125-ə vurdum, aldım 2750. 2750 eləyir də, səhv eləmirəmsə. Hə, 2750 eləyir. Bəli. Dedim ki, sonra ki, onlar ki, deyər ki, 2 kanallıdır. 2 kanallı desə, əlavə bir dənə də 2-yə vuracaqdır. Bu arada 2 kanallı sözün adətən, bax, belə rəqəm kimi istifadə eləmirlər. Çox bilmişlər götürür onu belə yazır. İ, çı, i. Niyə? Müdavimin gözündən yayınsın diye. Başa düşdü? Bəli. Aha. Rəng çalarların kodlaşdırmasını isə gələn dərs deyəcəm. Çünki rəng çalarların kodlaşdırması indi desəm gərək biraz yorulasınız. Bura aid mən sizə bir dənə misal vereyim. Ümumiyyətlə. Deyirəm ki, qoyun bir saniyə gözləyin. Bir saniyə. Baxın, yazıram bura. Bax, informatika sözü ASCII kodlaşdırılmasında neçə bayta bərabərdir? İnformatika sözü ASCII kodlaşdırılmasında neçə bayta bərabərdir? O zaman neyəcəm? Başlayacağım saymağa. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. 11 dənə simvoldursa, neçəyə bərabərdir? 11 bayt. 11 dənə də bəli, baytə bərabər. 88-də bit. Bəli, 88-də bitə bərabər. Afərin. Yaxşı olsaydı deyərdi ki, informatika sözü minimum əlifbada, minimum əlifbada neçə bayt yaddaşda yer tutur? Bax, minimum əlifbada. Minimum deyirsə, eyni olanlardan bir dənə götürürəm. Bax, i-dən bir dənə götürdüm. N-dan bir dənə. P, O, R, M, A, T götürdüm. Kiçik ilə böyük ayrı-ayrı şeylərdir. K-nı götürdüm. A-nın özünü baxın götürməyəcəm. Aydındır. Bəli, aydındır. Nə oldu? Aydın? Təzədən deyə bilərsiniz, mən eşitmədim. Zəhmət olmasın. Təzədən deyə bilərsiniz, eşitmədim. Aha. Deyərdi ki, informatika sözü minimum əlifbada neçə bayt yaddaşda yer tutur?
Bak buradan saydım. İnformatikanı yazmıştın mı? Eynilerden bicelene götürürü. Eyni olmayanlardan özün yazılı. Büyük i yazdım. N bir dene de yazdım. F yazdım. O yazdım. R, M, A, T. Kiçik i'nen büyük i başka başka kodlu diye başka başka da yazdım. K'dan da yazdım. A. A'dan yazmıştım ahı bayağı. Ona göre de yazdım. Aydındı. Bəli, aydındır. Çox sağ olun. Aha. Yaxşı. Məlumə, yəni ki, oru təkrarlanan olmasın hərif. Bəli. Təkrarlanan hərfdən bir dənəsini götürsən bəs eləyər. Yaxşı bir Yəni. dənə söz nədir? Sual verim də sizə. Yazın. Unikodda yığılmış mətin. Unikodda yığılmış mətin. Mətin. Bak yığılmış mətin. 320 kilobayttır. 320 kilobayttır. Her sayfası, bak her sayfası 32. Her sayfasında 32 satır var. Sonra her satırında, bak her satırında neçe var? Her satırında da olsun 64 simbol. 64 simbol. Her sayfasında 32 satır, her satırında 64 simbol. İndi isə mən deyirəm ki, mənə ta səhifənin sayını. Unikod kodlaşdırılmasında yığılmış hər hansı mətn ümumi 320 kilobayt yaddaşda yer tutub. Səhifə sayı, her səhifəsində 32 sətir var, her sətirində 64 simbol var. Ümumi faylın səhifə sayını tapın. Faylın sayfa sayını tapın. Həll eləyə bilirsin inşallah. Müəllimə 320 necə yaza bilərəm? Nəyi? Müəllimə 160 Bilmirəm, bir 320. tapamamışam, baxarım. Nəyi bilər? Mən 320 necə yaza bilərəm qüvvət üssü kimi? İki üstü beş vurusun o. Ay da elə deyəcəydim mən. Yaxşı, vaxta az qalır, mən də yazım. Baxın, səhifə, sətrimin sayı nə qədərdir? 32. Yazıram 32. Vurusun 64 simvol. O da vurusun nəyə? Səhifəyə. Unikod. Səhifənin sayını bilmirəm. İki səhifə Evet. yazıram. O da İki vurusun bak. hansı kodlaşdırma dedim? Unikod, Unikod iki bak. kodlaşdırma. Uşaqlar yenə də deyirəm, istəyirsiniz bura 16 bit yazın, istəyirsiniz 2 bayt yazın. Öz kefi üzgülər. Mən yazıram 2 bayt. Yəni baytla bərabərdir. Ümumi həcmimdə 320 kilobayt idi. 320 kilobayt idi. Baxıram bərabərliyimin sol tərəfi baytlandı. Sağ tərəfi isə kilolandı. Bu kilonu da bayta çevirə bilərəm. Kilobaytdan bayta keçməkdən ötürü nə edəcəm? Böyükdən kiçiyə keçirəm. Vuracağım. Neçiyə? Neçiyə 210 vuraram? 210'a vuracağım. Bəli, tamamilə doğrudur. 200 ona vuracağım. Aldım artıq cavabı nəylə? Bayt mı? Kilonun üstündən xətt çəkirəm. 32-ni yazıram 205. 64-ü yazıram 206. Vurusun 2 səhifə. O da vurusun 2 üstü 1. 2-ni elə 2 üstü 1 kimi yazıram. Bərabərdir. 320-ni 2 üstü 5 vurusun 10 kimi yazıram. O da vurusun 2 üstü 10. İki sayfam beraberdir. 10 vurulsun 2 üstü 15. O da bölünsün neçiye? 2 üstü 12'ye. 12'ye. 2 üstü 15 ile 2 üstü 12 ixtisar eder. Qalar yuxarıda ne? 2 üstü
3. Yəni, hədə 2 üstü 3. Yəni 8. 8-i də ona bölsəm neçə eləyər? 80. Demək ki, 80 səhifəm var imiş. Aydındır. 80 səhifə olan var idi. Müəllimə, burada bir dənə səhvlik ola bilər. 320 kilobayt var. Mən onu vurdum 2 üstü 10'a böldüm. Aşağıdakı yana 2 üstü 5 vur 2 üstü 6 vurulsun 2 üstü 1'e. Oradan Aha. ısrar gitti kaldı. Cevap 320 böl 2. O da alındı 160. Bir dənə zəhmət olmasa baxardınız. Eyni qaydada sadəcə vurdunuz 320'ni. Bir saniye Burada gözlemenle səhifə bakın. sayma. Bir Səhifə sayma saniye, tatlı. bir saniye. 32'ni yazdım. 2 üstü 5 kimi vurdum ona. 320 bura düzdü. Sonra geldi. 10 vurulsun 2 üstü 15. Hala bu da düzdü. Bu da 2 üstü 12. 2 üstü 15 ile 2 üstü 12 ixtisar gedəndə qalır yuxarıda 2 üstü 3. 2 üstü 3 də 8-dir. 8-i də ona vuranda 80 səhifə. Çinara nə hesab eləmisən? 80 səhifə eləyir. Müəllimə, bərabərlikdən sonraki prosesi necə eləyirsiniz? Hansı Müəllimə, müəllimə, biz bu burada prosesi 2 məxluqa. üstü 5, 2 üstü 6, vurduq 2, vuraq 2 üstü 1. Ondan sonraki prosesi necə eləyirik? Sizce Müəllimə, yani ona necə deyir? düşünün. Bak 2 üstü 5 vurulsun 10, o da vurulsun 2 üstü 10. Bura mənə neçə verir? 10 vurulsun 2 üstü 15 vermir elə. Bak Müəllimə, x buraya bərabərdir, onun sonrakıları. Yəni, hər iki bərabərliyi mən necə yazdıram? X bərabərdir sözündən sonra. elə. Adil riyaziyyatda bak yazıram ki 2 vurulsun 2 bərabərdir 6. Bunu riyaziyyatda necə həll edirik? X bərabərdir 6 bölünsün 2 kimi yazmırıq. Burada da bərabərliyin sağ tərəfi surətdə olacaq, sol tərəfi isə məxrəcdə olacaq. Bərabərliyin sağ tərəfi surətdə, sol tərəfi isə məxrəcdə olacaq. Burada da yazdım 10 vurulsun 2 üstü 15. Bax buranı yazıram. Bax. Bax buranı var ha. Bax buranı burada yazdım. Gördün? Aydın. Bax buranı burada yazdım məxluqa. Sonra isə bak 2 üstü 5, 2 üstü 6, 2 üstü 11. Bu da neçə elədi? 2 12. üstü 12 elədi. Öldük o tarafa. Bak onu da yazdım harda məxrəcdə. Bak burada yazdım. Aydın. Burada da məncə mən səhv eləməmişəm. Ola bilər gözümdən nəsə yaynar ama səhv eləməmişəm. Siz de bir Mənim bu her baxın. zaman belədir de. Her zaman Yani. belədir məxluqa. Qaydası budur. 2 üstü 15 ile 2 üstü 12'li ixtisar apardım. Yəni belə deyək, 2 üstü 15'i 2 üstü 12'ye böləndə əsaslar eyni olduğuna görə üstləri çıxdım. 15'ten 12 çıxdım, 3 qaldı. 2 üstü 3 yazıram yuxarıya. Bunlar getdi öz işlərinin dalıyla. 2 üstü 3 de 8 demək deyil. 8'i 10'a vuran da Çınara 80 səhv eləyir. Yox, müəllimə, onu demirəm. Ha. Mən deyirəm ki, biz həcmi tapırıqsa, həcm bərabər de S1 vur S2 vurulsun S3, yəni vurulsun 2 de. Mən Aha. burada S2'ni tapıramsa, həcmi bölürəm. 320 vurulsun 2 üstü 10 bölünsün S1 vurulsun S2 vurulsun 2. Onda mən 160 alıram. Amma sizde burada biraz başqa cür olub. Siz dedi ki, S1 S2'leri vurmuşsunuz yuxarıda 320'ye bölmüşsünüz. Bir dənə Hayır. zəhmət olmasa bakardınız. Ben baktım Yani ki faydası bizim yazdığımız kayda doğru budur. yok Sen emelim. S, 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 sütun. Sen Burada S, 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 S yazırsan onlarla sen yüzünü mü çarştırır sanki? bir tane S'i tapmırıq. Həcmi bölmeli.